Bakın asfaltın hündürlüğü tam olarak 60 santimetredir. 60 santimetredir. Yani çoxdur ki az deyil. Bilirsiniz bura Almanya'nın büyük bir şehri deyil. Ne paytaxtıdır, ne de büyük bir şehridir. Resmen bunlar bizi, bu halkı yola veriblər. Yani kişinin oğulları güya asfalt çekiblər. Buna bak. Buna. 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 Bak görürsünüz palçığı. Palçığın üstüne asfalt çekiblər. Buna milyardlar xərcləyiblər, milyonlar. Və sonra da deyirlər ki, ay bizim analog olmayan inkişafımız dünyada heç bir ölkə çatamaz. Bundan utanır, ne kardeş, bundan utanır. Bu, biz sizin əməyə xatırladır, bizim məmurlarımızın sifətini. İçdən onlar çürükdülər, yüzdən isə gülərüz, elə bir, elə də, yəni halka xidmət edən bizim məmurlarımız. Amma işdə görünür ki, bunların elə əsas sifətləri bu. Buna beləcə sıyırdılar, yalandan döydülər. Mən dedim bu sabah bu yüzden maşın getsin dağılacaq. Bu maşın getsin dağılacaq, gecələ yol xarab idi.